Dostlarımın kadrini bilemezsem, düşünen beyindir ucuran gözdür, dostumun sözüyle ölene yaslanmam. Azizim anlamam. Dayaz sular səsli axar, sən onun lal yerindən qorx.
Düzü əyri görən görsün, əyrini düz görəndən qorx. Eyni bilmə şeşlə yeki, qopsa tufan yıxar təki. Qaldırma hər ağır yükü, qopar bəndi bərədən qorx. Dili acı olandan yox, durnadan tel salandan yox, salamı gec alandan yox, tez-tez salam verəndən qorx. Səda əldən fürsət qapıb, həmzalar da qıraq çapıb, güləşəndə fürsət tapıb, nəfəsini dərəndən qorx. Dostluğa ya, sadık kalıp dostanca haller görmüşler. Dostluğa hain çalır, bir para bir vefalar görmüşler. Aldanıp simur üzere servetle var dövlete. Saf mehebbet atlayan, ay Peyhan, saf mehebbet atlayan, bir çok mehlik haler görmüşüm. Üz dönük sedaketten, beyanetten değil, arkadan evler yıkan hain kedaler görmüşüm. Sayla, yaxşı tanrı dost boşnanı dünya desən, zümrüyə kail olan biri çox məhligələr görmüşəm. Bugün elə bil ki tanımır məni, dünən adam bilib əl verdiklərim. Üzümüzdən irah danır dünəni, yalın ayağına nal verdiklərim. Kiminə dost oldum, kiminə ata. Qoymadım dar gündə o itə bata. İnanmazdım mənim manata sata, əlimlə əlinə pul verdiklərim. Kiminə dost dedim, qəhər yatırdı. Dedim, sinimdə gəz, yəhər gətirdi. Əli ilə süfrəmə zəhər gətirdi, əlimlə ağzına bal verdiklərim. Qanana çəkəsən zəhmət çəkəndə, qanmazda itməyə bircə tikəndə, görəsən yolma tikən əkəndə, xəcalə çəkirmi gül verdiklərim. Zaman məni sevərmiş. Nə böhtanam, nə şərəm mən, bir mərd ona düşüb yansa, ondan qabaq bir şərəm mən. Bu dünyanın xəstə halı, gəlin məndən ey dostlar xəbər alın. Haq dalınca ayaq yalın, diyarı gəzərəm mən, sucayətə. Azmışam çiskinin kənin əlində, qalmışam möhlətin qəmin əlində, taleyim, təsəllim sənin əlində. Dünya şeşqoşa ver, şeşqoşa mənə. Davanı qılınçlı əllər aparır,
hələ çox saranı sellər aparır. Beş qoşa atıram, sələr aparır. Dünya şeş qoşa verir, şeş qoşa mənə. Çıxıb dağ başına şeytan oxuyur, günəşdən oxuyur, aydan oxuyur. Qoşalar dünyaya meydan oxuyur. Dünya şeş qoşa verir, şeş qoşa mənə. Şeş qoşa verir, şeş qoşa mənə. Eşk olsun. Beş beş veren zərin olan ortalığa bək qoyasan aparmağa sərin olan söz yığasan demək üçün ay pünha söz yığasan demək üçün dost tapasan kimək üçün bu dünyada yemək üçün ağlan kuşun derin ola ey şuraya yalnız yeyesen ey şuraya yalnız yeyesen yaman göze gelmeyesen vallah ay koçu kardeşim ay meclis ehli bir deyene beş deyesen arkada Kazım ol. Sessiz ki bu nəğmələr